Mən Nəsir İbrahim Fərrivoğlu, Kəşk şəhərindən gəlmişəm. Mənim problemim demək, bacımın həkim çəkiləncəliyi nəticəsini görməyi ilə bağlıdır. Demək ki, 18 aprel 2019-cu il tarixdə bacım Əhmədova Sədavət Fərrux qızını Şəki Azərbaycan Tibb Universitetinin terapevtik klinikasına müayinə müalicə üçün gətirdim 15 apreldə. 18-də bacım həkim çəkiləncəliyi nəticəsində rəhmət edir. Demək, bacımın balinsiyaya gətirir, xəstəxanaya gətirəndə problem yox idi. Bir gün sonra bacımda demək, baş getdi, ağlı getdi, yəni ağlı qarışdı, nə vurmuşlar, nə iynə vurmuşlar. Uşaq məktəbdən gəlir, sözü başı gedirdi, sayaqlayır, ağlına gələn sayaqlayır. Ondan bir gün sonra bacımın mədəsində zons saldılar, mədədə qanaxma oldu. Heç birisi maraqlanmadı, eləmədi, bundan da rəhmətə getdi. Demək, 13 həmən günü, 18 apreldə 2019-cu il tarixdə 13.07-də mən baş qaxılığım qaynaq xəttinə zəng vuraraq bildirdim ki, bəs Azərbaycan Tibb Universitetinin terapevtik klinikasında bacım rəhmətə gedib, xahiş edirəm, prokurorluq orqanlarına nümayəndə gəlsin, ekspertiz olunsun. Demək, 13.07-dən 16.35-ə qədər Tibb Universitetinin terapevtik klinikasında prokurorluq orqanına nümayəndə gözlədim, heç kəs gəlib çıxmadı, məcbur olub maşınına qoyub bacımın Şəki şəhərinə apardım. Demək, Şamaxı rayonuna keçdikdən İsmailiyyə çatan ərazidə Sinəşim rayon prokurorluğundan zəng vurub bildirdilər ki, bəs biz bacı ekspertizadan keçirmək istəyirik, qaytar haradasan, dedim Şamaxınızı keçmişəm, dedim qaytar meydi gəlsin, burada ekspertizadan, mən qayıtınca tutuladım, manikəndi nədir bunu, ora-bura sürtdüyün şeydir, meyiddir. Nəsə, razılaşmadım. Bundan sonra, demək, Şəki şəhərinə Səhiyyə naziri Oxtay Şirəliyev vətəndaşları prezidentin göstərişində vətəndaşları qəbul etmək üçün gəlmişdi. Mən də qəbulə alınmışdım, 14-cü adam idim siyahıdır. Demək, bizi soxdular göz klinikasına, göz şöbəsinə. İki nəfər özlərinin adamlarını soxdular, bizdə Şəkidə Səhiyyə gözəldir, yaxşıdır, heç bir problem yoxdur. Bunları qəbul edib Səhiyyə naziri, mavini ilə maşına minib Şəki şəhərindən qaçdılar. Mən məni qəbul edən oldu, nə bir şey. Bundan sonra hər gün, demək, 19.04-dən, demək, bugünkü günə tarixə qədər hər gün baş prokurorluğum internet vasitəsində müraciət edirəm, məni qəbul elə, məni qəbul elə. Maraqlanan yoxdur. Bir dəfə Bakı Şəhər Prokurorluğuna çağırırlar, qəbulla bağlı gəldim. Demək, zəng vurdum ki, mən Bakı Şəhər Prokurorluğun qarşısındayım, xahiş edirəm, qəbul edin. Dedilər, kimsənin adını tanıyamı dedim, siyahıya baxdılar, dedilər, sənin adın qəbulda yoxdur. Demək, mən buradan 300 kilometr, 600 kilometr gəl, get, məzələnirlər, mənə əl doluyurlar. Bir nəmdir, demək, keçən həftədə Badəl Əsgərovun köməkçilərin qəbulunda olmuşam, mənə dedilər ki, həftənin birinci günü, yəni birinci tarixdə, onun da gedirsən baş prokurorluğa, sənin adın siyahıda birinci olacaq, general səni qəbul edəcək və problemin həll olacaq. Demək, bugün səhər 5-in yarısında Badəl Əsgərov ilə bir yerdə baş prokurorluğa gəlmişəm. Qəbula girdim, mənə dedilər ki, bir dənə ərizə yaz, get sən, çağıracaq. Abala, bu 52 gündür, bacım rəhmətə gedib. Bu insan ölübdür, bunu necə maraqlanmırlar, bir necə şey eləmirlər. Mən cinayət eləməyə, məndən ərizə yazmışdılar, gəlib imza qurumamış 4 maşın polis, Şəki polis şöbəsi. Gəlib məni obstop eləyib, apardılar. İndi insan ölübdür, 52 gündür yazıram, maraqlanmırlar. Bahara gedir o belə. Bu vətəndaşın qayğısına kim qalasın? Səhiyyə naziri deyir ki, Azərbaycanda rüşvət yoxdur. Mənim bacımdan pul almamış terapevtik klinikada. Palatiyaya yerləşdirmədilər. Depozit alırlar. Nə qədər pul alırlar? Kabinetə soxdular, seçdirək. 50 ver, 100 ver, 20 manat sanitarkiyə, nə bilim, starşiyə 40 manat. Axırda da öldürdülər, verirlər bacımı. Elərlər, Oxtay Şirəliyev dedi ki, səhiyyə tərtəmizdir, heç yerdə rüşvət yoxdur. İynəni aptekdən alıb 50 qəpəyə bizə 1 manata sığırdılar bu terapevtik klinikada. Biyabırçılıq da bizim işlərinə havaq maraqlanacaqlar, bu daha ili çıxandan sonra maraqlanacaqlar, sürüsümü qalqdı daha. Mən kimə subut edə biləcəm ki, bunu həkimlər öldürür, həkim səhlənçəliyi nəticəsində. Dalaqda bir dənə Oqtay Şirəliyev macina əkişi qaldırdı ki, sən böhtən atırsan, mən özür heç nə subut edəməyəcəm.